Tarif Şurası Bakı-Quba Rusiya Federasiyası yolu üçün gediş qiymətlərini müəyyənləşdirib. Yolun Tağıyev qəsəbəsindən başlayaraq tikilən yeni avtomobil yolu üçün gediş tariflərə əlavə dəyər vergisi ilə birgə minik avtomobilləri və kütləsi 3 ton yarıma qədər olan yük avtonəqliyyat vasitələri üzrə 1 kilometr üçün 9,3 qəpik, bütün yol üzrə 12 manat müəyyən edilib. Kütləsi 3 ton yarımdan yuxarı olan yük avtonəqliyyat vasitələri və digər maşın mexanizmləri üçün tarif isə 1 kilometr üçün 11,6 qəpik, bütün yol üçün 15 manat təşkil edəcək. Avtobuslar üzrə isə bu yolun 1 kilometri üçün tarif 7,8 qəpik, yəni bütün yol üzrə 10 manat səviyyəsində müəyyənləşdirilib. Qoşqulu və yarım qoşqulu nəqliyyat vasitələri, o cümlədən 3-4 oxlu və ya tırların ödənişli yoldan istifadəsi üçün qiymət 1 kilometrə 19,4 qəpikdir. Başqa sözdə bütün yol üzrə 25 manatdır. Gediş üçün ödənişin məbləği avtomobil yolunun texniki dərəcəsi, aidiyyatı qurumlar tərəfindən aparılan monitorinqlər əsasında nəqliyyat vasitəsinin qət etdiyi məsafə, çəkisi və ay ərzində gedişlərin sayı nəzərə alınmaqla müəyyənləşdirilib. Yeni tariflər oktyabrın 20-sindən qüvvəyə minəcək.